Çıxış üçün səhnəyə dəvət olunur Azərbaycan Respublikası Aşıqlar Birliyinin sədri, əməkdar elm xadimi Professor Məhərrəm Qasımlı. Xoş gördük hamınızı. Pəri qızlarımızı da xoş gördük. Bugün Aşıq Pəri Məclisi çox böyük bir konsertlə sizin önünüzə gəlibdir. Bunun bir səbəbi bu təşkilatın, yəni məclisin yaranmasının 35 illiyidir. 1984-cü ildə xalq şairi Hüseyin Arif və Narınç Xatın belə bir məclisin ərsəyə gəlməsi qərarına gəlmişdilər. Və az sonra da məclis gerçəkləşdi və illər, on illər boyu onun başında bizim unudulmaz sənətkarımız, saz söz aşığı Vurğunu Narınç Xatın dayandı. Amma Hüseyin Arif'in də sonraki dönəmdə Zəlimxan Yaqubun da bugün mənim özümün də diqqətim bu məclisin üzərində oldu. Məclisdən çox böyük istedadlar yetişdilər. Bilirsiniz ki, Azərbaycan xanım aşıqlığı, Azərbaycan qadın aşıqlığı çox əski çağlara bağlı belə deyək ki, qaynaqlara söykənir. Bir çox dastanlarımızda görürsünüz ki, xanımlar kişi aşıqlarınla meydandadırlar, deyişirlər. Onun ən bariz nümunəsi bizim yaxın keçmişdə, yəni 18-ci ildə Valeh Zərnigar dastanında gördüyümüz Dərbəndli Zərnigar və Aşıq Valehin deyişməsidir. Bu sıradan olan çoxlu bizim aşıqlarımız var, qadın aşıqlarımız var, onlar tarixi şəxsiyyətdirlər. Və 20-ci yüzillikdə, 19-cu yüzillikdə də onun görkəmli simaları olub. O simalardan biri də bu məclisin adını daşıyan Maralyanlı, yəni Cəbraildən olan Maralyanlı Aşıq Pəridir. Aşıq Pəridən sonra bir çox istedadlı aşıqlar ortaya çıxıb. Borçalıdan, Göyçədən, Gəncəbasardan, Şirvandan, ən müxtəlif yerlərdən çox istedadlı qadın aşıqları ortaya çıxıb. Hətta bunların içərisində vaxtı ilə 20-ci yüzillikdə SSRİ Yazıçılar İttifaqının üzvü olan Aşıq Nabat Cavadova Naxçıvandan gəlmişdi və Azərbaycan aşıqlığını beynəlxalq miqyasda, SSRİ miqyasında çox geniş şəkildə təqdim elədi. Bizim yaxın keçmişdən tanıdığımız Aşıq Sayat Tovuzdan, Aşıq Əskinaz, Aşıq Sona Borçalıdan bunların səsi sorağı öz dönəmində çox geniş yayılmağa başladı. Amma ayrıca qeyd eləmək lazımdır ki, Narınç Xatının başında durduğu Aşıq Pəri Məclisi ortaya gələndən sonra sənətin bu istiqamətində çox böyük bir dalğalanma əmələ gəldi. O mənada burada, bu yerdə Narınç Xatının, belə deyək ki, o ruhunu, onun bu sənətə göstərdiyi qayğını böyük qədirşünaslıqla qeyd eləyir və rəhmətlər oxuyuruq. Aşıq Pəri Məclisi indiyə kimi onlarla çox istedadlı el şairləri, saz ifaçıları, gözəl, belə deyək ki, aşıqlar ortaya qoyublar. Bunların içərisində, məsələn, ölkənin ən yüksək dəyərini daşıyan prezident təqaüdçü əməkdar mədəniyyət işçi Ulduz Quluyeva var. Əməkdar mədəniyyət işçiləri Solmaz Kösayeva buradadır, yəni hamınızı alqışlayırsınız, indi gələcəklər. Əməkdar mədəniyyət işçisi Gülarə Azaflı, əməkdar mədəniyyət işçisi bizim çox gözəl solo saz ifaçımız olaraq tanıdığımız Zülfiyə Aşıqlıdır, Samirə Əliyevadır. Bunlar əməkdar mədəniyyət işçisi səviyyəsinə yüksəlmiş, yəni bu sahədə ən dəyərli adamlardılar və bu yolu da davam eləyən onların arxasınca gələnlər var. Mən son illərdə görürəm ki, bizim bu sənətin inkişafı yolunda Narınç Xatından sonra Gülarə Azaflının çox böyük rolu oldu. O da bir çox istedadlar ortaya gətirdi. Bugün Çeşmə qrupunun başında durur. Çeşmə qrupu gənc, yeni yetmə qızlardan ibarətdir. Onların da ifalarını görəcəksiniz. Və ən nəhayət bizim bacımız çox bu sənətdə doğrudan da qeyrətlə işlər görən və dəfələrlə mən onun Aşıq Pəri İnciləri verilişlərinə baxıram, ən müxtəlif tədbirlərinə baxıram, görürəm ki, sənətin bu sahəsinə çox diqqət yetirir Pərvanə xanım Zəngəzurlu. Çünki Pərvanə xanım, gəlin bir daha elə çox ürəkdən alqışlayırsınız, onun
dəyərli işləri bugün də göz qabağındadır. Bax, bugün bu ağzına kimi dolan zalda sizin alqışlarınız məhz ona görədir ki, Pərvanə xanım sazın, sözün, Açıqbəri məclisinin nüfuzunu ölkəmizdə nə qədər qaldırıbdır. Bu məclisin səsi sorağı Gürcüstandan Türkiyəyə qədər, Avropaya qədər hər yerə yayılıb və mən bir çox ölkələrə gedəndə görürəm ki, orada adamlar xüsusi şəkildə Açıqbəri məclisinin onun ifaçıları olan aşıqlarının, el şairlərinin belə deyək ki, dəyərlərini çox yüksəklərə qaldırırlar. Bugün diqqət eləyəcəksiniz, mən bayaq əməkdar mədəniyyət işçilərini qeyd elədim, amma yeni istedadlar var, artıq öz sözünü demiş, məsələn, Gözəl Kəlbəcərli kimi ifaçı var ki, onun Aşıqpəri məclisində, şairlərimizin içərisində artıq xalqın çox dərindən tanıdığı Səadət Buta kimi, Güllü Tomarova kimi istedadlı adamlar var. Bu sənət bugün özünün bir qanadını yenə də Göyçədən, Borçalıdan, Qazaqdan, Qarabağdan və bir qanadını Lənkərandan götürür. Güney Azərbaycandan buraya belə deyək ki, öz qanadlarını açıb gələn çoxlu sayda saz ifaçıları var, aşıqlar var ki, onlar da özlərini mənən Aşıqpəri məclisinin üzvü hesab edirlər. Mən sizin hamınızı ürəkdən salamlayıram. Ürəkdən sizləri də Aşıqpəri məclisinin üzvlərini də təbrik edirik, uğurlar arzulayırıq hamısına. Var olun.
Şirin Layla ilə Xoşavaz ilə sizinlə görüşə yenə gəlmişik. Şad eləyib narınç qatın ruhunu, imana gəlmişik, dinə gəlmişik. Sizinlə görüşə yenə gəlmişik. Xoş gördük dəyərli qonaqlarımız. Ulusazın hayına, harayına, ozan sənətinə hörmət, ehtiram olaraq bizim dəvətimizi qəbul edib bura gələn dəyərli qonaqlar, hər birinizi salamlayırıq. Və sazlı sözlü qızlarımızla çalışacağıq ki, sizlərə bugün çox gözəl bir maraqlı gecə yaşadaq. Hüseyni havası ifa edir, gənc olmasına baxmayaraq, eloba içində, ictimaiyyət arasında yaxşı mənada tanınan Əfsanə Kərimli. Buyur qızım.
Çok sağ ol kızım. Teller tezane ile vüsale gelsin. Kim döze bilerse bu hale gelsin. Saz cövlan eyleyir bugün meydanda. Buyursun Qubadlı Kemal'e gelsin. Kemal'e Mehyad'ın kızı. Gödekte onu havasıyla. Güllüyem göylerden insem inanın. Bir çaman sesine dinsem inanın. Bir gün alov tutup yansam inanın. Çamandar kuşu tek yanasıyam ben. Elə bu aşık pəri mədisində
mənimlə bərabər kamandar quşu tək yanan, bütün bu pəri məclisin əziyyətini mənimlə çiğin-çiğinə çəkən, Aşıq Pərinin belə ən çox istəyənlərdən mənim də ən yaxın köməkçim Güllü Eldar Tomarlı buyur. Dastan sinə dədələr, sinə dəftər nənələr, dili laylalı, bayatılı analar, mərd məğrur atalar, qəlbi vətən sevgisi ilə alışıb yanan, coşub çağlayan Azərbaycan gəncləri, bugün hər birinizi sazımızla, sözümüzlə salama gəlmişik. Bugün Aşıq Pəri Məclisinin bayramıdır. Bugün sazımızın bayramıdır. Bugün sözümüzün bayramıdır. Çünki 35 il öncə ucqar bir dağ kəndində Borçalı mahalının baş keçid bölgəsində köhnə dəmirçi Hasanlı Qızıl Kilsə kəndində Naruç Xatın Aşıq Sona və Suadət Buta tərəfindən bir növrəsi qoyulan məclisin səsi sorağı bugün Türk Turan ellərini dolaşırsa, ulu öndərimizin adını daşıyan Heydər Əliyev sarayında belə geniş tamaşaçı auditoriyası qazanıbsa, əlbəttə ki, Aşıq Pərinin bayramıdır. Ona görə deyirəm, bayramımız mübarək. İnanın ürəkdə sevincim min-min. Diləyim, istəyim, arzum olub çin. Məclisi dillərdə dastan olubdur. Bugün bayramıdır Aşıq Pərinin. Sənə sevgim sənin qədər. Səndən ayrı ömrüm hədər. Sənsən vətən, sənsən qədər, Azərbaycan. Sən bir çəmən, qoynun cənnət. Bu bir gerçək ömrüm görcək. Azərbaycan, səninlə gülüşən olaram, sümbülündə dən olaram, səninlə mən olaram, Azərbaycan. Arazım sən, kürümsən sən, bu dünyada birimsən sən, ziyarətim pirimsən sən, Azərbaycan. Sən zil köşdə dinən sazım, Dünya boyda öz murazım, Tanrıdan halal yazım, Azərbaycan. Şah damarda qaynar qanım, Əzəl yurdum son məkanım, Yerim, göyüm, asimanım, Azərbaycan. Şah damarda qaynar qanım, Qışı yazın o baharsan, Bəxtiyardan bəxtiyarsan, Bu dünya durduqca varsan, Azərbaycan, Azərbaycan. Gülarənin dövlət varı, dədəm Qorqud yadigarı, aman vermə ömür yarı, Duman yolu bağlar sazım, sənsiz könlüm ağlar sazım. Əməkdar mədəniyyət işçisi, Azaflı yadigarı Gülarə Azaflı buyursun. Mən xalqımın aşiqiyəm. Demərəm ki, yorulmuşam. Həqiqətin cövhərindən, məhəbbətdən yoğrulmuşam. Gör, nələr var harayımda, təcnisimdə, gəraylımda, Dədə Qorqud boylarında axıb, axıb durulmuşam. Xatun, xatun, eşqin tükənməzdir, zirvələrdən enilməzdir, söz vüqarın yenilməzdir. Çünki elə vurulmuşam. Çünki xalqıma vurulmuşam. Müzik
Temennan eylerem perverdiyardan, temennan eylerem perverdiyardan. Olmaya zilleti aynı yakşı olar, olmaya zilleti aynı yakşı olar. Ne dile geylesen yeten yerine. Ne dile geylesen yeten yerine. Güle mehabbetin aynı yakşı olar. Güle mehabbetin aynı yakşı olar. Özüm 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 ellere kurban. Sözüm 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 ellere kurban. Gözüm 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 ellere kurban. Dostlara kurban, sizlere kurban. Bu dünya durdukça cavan olasın. Bu dünya durdukça cavan olasın. Hasreti kalbinden kovan olasın. Hasreti kalbinden kovan olasın. Meclisler kurasın, uzan olasın. Meclisler kurasın, ozan olasan. Bir dünya lezzeti aynı yakşı olar. Bir dünya lezzeti aynı yakşı olar. Özüm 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 ellere kurban. Sözüm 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 ellere kurban. Gözüm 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 ellere kurban. Dostlara kurban, sizlere kurban. Azaplı bükülen benim olmayan. Azaplı bükülen benim olmayan. Bükülen bellerden zulüm olmayan. Ey bükülen bellerde zulüm olmayan. Ayrılık yoksulluk ölüm olmayan. Ayrılık yoksulluk ölüm olmuyor. Şenki cehaletin aynı yakşı olar. Şenki cehaletin aynı yakşı olar. Özüm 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 ellere kurban. Sözüm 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 ellere kurban. Gözüm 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 ellere kurban. Dostlara kurban, sizlere kurban. Sizlere kurban. Çok sağ olun Gülhane Efendi. Ellerin baharı yazı gelipti. Kalbinde min dilek arzu gelipti. Xavər Zəngilanlı bugün məclisə sinəsində telli sazı gelipti. Buyur Xavər. Xavər kızımız Kerem gözəlləməsi ifa edəcək. Thank you.
nişanlar gördün mahaldan mahala. Getirip kızlar köçürdü, ay Allah ay Allah ölürüm. Gelinler getirip kızlar köçürdü, çok nemerler aldı. Çok sağ ol kızım. Keçdi xəyalımdan əzəlki çağlar. Yenə qonaq etdi qoynunda dağlar. Öpdü dodağımı ayna bulaqlar. Yadıma İrəvan düşdü ay ellər. İrəvan həsrətli, İrəvan niskilli, Südabə İrəvanlı buyursun. Sevirəm deməyə utanım niyə? Eşidin ay ellər, sizi sevirəm. Çöküb dizim üstə ana torpağa, öpürəm dərəni, düzü sevirəm. Eşidin ay ellər, sizi sevirəm, sizi sevirəm. Eldən elə köçən durma, səmalarda uçan qatar, Ağrı dağdan salam götür, savalana salam apar. Oğuz eldən qıpçaqlara, bulqarlara salamlar var. Birliyimiz vursun yenə, naxış türkün birliyinə, alqış türkün birliyinə, alqış türkün birliyinə. Özbək, Çuvaş, Uyğur, Qazaq, Tatarlardan axıb gəlib, Türkiyədən, Türkməndən, Qırğızlardan qalxıb gəlib, Fanlara sinə gərib, İldırımdan çaxıb gəlib, Neyləyər ki, tufan, yağış, qar, qış Türkün birliyinə, Alqış Türkün birliyinə, alqış Türkün birliyinə. Fəxr elə öz ilhamınla, irəli get Azərbaycan, bir yenilməz ordu yarat, qoy adlansın adı Turan, İgit çağır qumruqlardan, başqırlardan, qaqavuzdan, ham etsin bir ağızdan, çağırış Türkün birliyinə, alqış Türkün birliyinə, alqış Türkün birliyinə. Allah qoysa yaxındadır, Qarabağda savaş günü, Hər qana qan, hər cana can, Cavab günü, kəsas günü,
gözləyir bu türk dünyası, o birliyi əsas günü. Səcdə elə soy köçünə, barış türkün birliyinə, alqış türkün birliyinə, alqış türkün birliyinə. Vay o gündən ay südabə, Turan eli qurulmasa, yumruq kimi bərkiməsə, bütövləşib bir olmasa, türk elinə göz tikənlər ürəyindən vurulmasa, edəcəkdi gələn nəsil qarış türkün birliyinə. Ayağa dur canım vətən, alqış türkün birliyinə, alqış türkün birliyinə. Sevdası gül açıb, çiçəkləyibdi. Həsrəti başında ləçəkləyibdi. Deyəsən il deyən gerçəkləyibdi. Ağarıb güllünün qara saçları. Gül və ay südabə, ağarmış saçımın mənası var. Bil ki, hər dağ başına yağmur o da. Ağardan ağardıb şəvət elini. Bir zaman var idi qara saçlarım, sümbül sığalında qrov görünür, daha naz eyləmir yara saçlarım. Gəl belə qəmlənmə, ay gözəl bacım, vaxtsız ağarmasın qara saçlarım. Qıyma, ürəyinə vurmasın yara, yenə gəl gəl desin yara saçlarım. Qondarma bəzəyə yox ehtiyacım, məni belə görün qardaşım, bacım. Bəmbəyaz tellərin başımda tacım, heç kəsi çəkməsin dara saçlarım. Sev sevil, yaxın ol səadətinə, qoyma şübhə düşə məhəbbətinə. Qurulsun, tökülsün dal gərdəninə, çəksin aşiqini dara saçlarım. Ömrün hər fəslinin bir dövranı var, hər yaşın öz dövrü, öz zamanı var. Hər kəsin Allahdan bir fərmanı var, haqdan boyanıbdı nura saçlarım. Qocalığa boyun əymə, yad bilər, saçlarında dəni görər, yad gülər. Amma bil ki, dağ başına qar gələr, nazlana nazlana dara saçlarım. Hər kəsə haq versin taliyi, baxdı, çoxlar zamanın selində axdı. Ağa qara yaxma böyük günahdır, yenidən düşməsin tora saçlarım. Şairlərin ilhamında aranıb, bu gözəllik ilahidən yaranıb, çayda çimiyib, küləklərdə daranıb, salıbdır çoxunu tora saçlarım. Gəlin hərzə deyib ağ eyləməyin, boyalı təpəni dağ eyləməyin, güllünün saçına lağ eyləməyin, boyasız gedəcək yora saçlarım. Çəkmə südabəni dərdə mühnətə, sən layiqsən hər dəyərə hörmətə, sənin kimi mələk gərək cənnətə. O yüzdən boyanıb nura saçlarım, o yüzdən boyanıb nura saçlarım. Çox hörmətli tamaşaçılar, deyirəm bəlkə mən də meydana dəyişməyə bizim qızlardan kimisə çağırım. Kimi çağırım, nə deyirsiniz? Pəri məclisinə şirin can olan, qurduğu hər məclis bir dastan olan, Zəngəzur havalı bir insan olan, buyursun meydana pərvanə gəlsin, bu dəli könlümə divanə gəlsin. Mənim əzizlərim, dəyişməyə başlamamışdan öncə onu da demək yerinə düşərdi ki, Pərvanə xanım bu verilişin əzabını, əziyyətini ana balasının laylasını çalan kimi çalıbdı. Ana balasının əziyyətini çəkən kimi çəkibdi. Ana balasından ötürü necə yuxusuz gecələr keçirib. İnanın, Pərvanə xanım bax elə əziyyətlərdən keçərək bugünkü xoş günə qədəm qoyubdu. Bugün elə Pərvanə xanımın da bayramıdır. Bir alqış gəlsin Pərvanə xanıma hamınızdan. Buyur Güldü xanım. Bu qoca dünyaya gələn günündən sönməz ocaqlara qalanan ömrüm,
Geceli gündüzlü özah önümden axan seller kimi bulanan ömrü. Bulanıq sel kimi küşlüyüb daşıb billur bulaq kimi süzülən ömrüm. Bir zaman yanırdın həyat eşqiyle, indi qor altından sozalan ömrüm. Bahar müjdəsiyle əsən meh idi, xoş arzuya, xoş diləyə beh idi. Gül açan çəməndə bir təşbeh idi, nadan əlləriyle tanınan ömrüm. Sayı yox neçə kəs sınaqdan keçib, cəhrədə əyrilib, daraqdan keçib. Deyəsən mənimki yamaqdan keçib, tikilə-tikilə nəzilən ömrüm. İnadın, ümidin sərinliyində, yaşardım bir eşqin şirinliyində, indi xəyalların dərinliyində, bir vaxt zirvələrdə dolanan ömrüm. İçində gizlədib ağrını dərdi, xain zərbələrə sinəsin gəldi. Nakəsə tuş gəldi, gördü namərdi, nadan tənəsində əzilən ömrüm. Harda dərddi gördü, könlünü aldı, sınıq könüllərin sazını çaldı. Nədən bilənmədim qədirsiz oldu, çoxunun ömrünə calanan ömrüm. Çox əzablar çəkdi bəlalı başı, bəzən də zəhərə çevrildi aşı. Qayçısı küt oldu, dərzisi naşı, cərrahlar əlində büzülən ömrüm. Haq payıdır, qanad açıb uçacaq, nadanlardan, nakəslərdən qaçacaq, küllünün yoluna işıq saçacaq, nurlu bir aləmdən boylanan ömrüm. Kim anlayıb bu dünyanın işini, vədəsiz gətirir qarlı qışını, İldən ilə pərvanənin yaşını, çoxalda çoxalda azalan ömrüm. Çoxalda çoxalda, çoxalda azalan ömrüm. Bir ozan barmağı toxunsun telə, o saza kərəmdir, saz ona lələ. Bugünkü məclisə böyük həvəslə, ulu borçalıdan gəlib nargilə. Düz Ulu Borçalıdan bizə qonaq gələn, məclisimizə gələn Aşıq Pərinin daimi üzvü, istedadlı aşığımız Nargilə Mehdiyeva bugün sizə Məmməd Bağrı havası təqdim edəcək. Thank you.
Çok sağ olun Nazire. Ay Samirə, ürəyində xal oxu. Sazın şirin, sözün şəkər bal oxu. Dağ arana, aran dağa qarışsın. Bir Koroğlu havasında çal oxu. Əməkdar mədəniyyət işçisi Samirə Əliyevə buyursun. Çok sağ olun, sen de efendim.
Üstünə dağ boyda qar ələnsə də, kiçik təpələrdən dağ ola bilməz. Qartal səmalardan insə də yerə, o elə qartaldır, sar ola bilməz deyən Təbrizə Pünhan buyursun. Hər vaxtınız xeyir olsun. Sazımıza, sözümüzə, özümüzə dəyər verib yanımızda olduğunuz üçün hər birinizə dərindən təşəkkürümü bildirirəm. Gözümün nurusan, könlümün qoru, ağlımsan, fikrimsən canım ey vətən. Amanın günüdür özünü qoru, donmasın damarda qanım ey vətən. Dərdimin əlacı, ruhumun acı, dinçliyim, pənahım, başımın tacı, uzaqda göynəyir burnun ucu, dünyada yeganə ünvanım vətən. Sənə sığınmışam, sən mənə sığın, düşmənlə doludur bax solun, sağın, sənin sağ salama dindik qalmağın hər zaman olubdur nizanım vətən. İlahi qüdrətdən yoğrulubmayan, qızıl mədənidir hər daşın qayan, sönməz işığını dünyaya yayan, çox olub həyatda dastanın vətən. Sən mənə babamdan qaldın əmanət, saxlaya bilmədim səni salamat, oğlumu, qızımı qoydum zəmanət, onlara qalıbdır gümanım vətən. Ölsəm də arxada gözüm qalacaq, daşında, dağında izim qalacaq, bəlkə də bir neçə sözüm qalacaq. Ey mənim şöhrətim, atanım, vətən. Gözlərimə sənə baxan göz dəyirsə, sənə baxan o gözləri qısqanıram. Qulağıma oradan buradan söz dəyirsə, məni yaxan o sözləri qısqanıram. Tutuluram bir qız sənə salam versə, mən yanmaram mən ucaq göz yandırsa, hələ o qız məndən biraz cavandırsa, gözəl olan tər üzləri qısqanıram. Günlərimiz ötüb keçir qara nəfəs, yaşamağı hər gün biraz ölür həvəs, başım üstə yarpaq kimi hər gecəz, bütün günü gündüzləri qısqandım. Təşəkkür edirəm. Çox sağ olun, Təbrizə xanım. Bir zamanlar Narınç xatın deyirdi, Koroğlunun qeyrəti var o sazda, babaların həsrəti var o sazda, dünyamızın heyrəti var o sazda, pəridəndir, eldə dönüb çağla sən, bir hava çal ay rəfiqə, bir hava çal, gedən qatarı saxla sən. Axşamınız xeyir olsun. Mən də saza sözə dəyər verən insanların hamısını salamlayıram. Məhərrəm müəllim sizi salamlayıram. Və mənim gözəl müəllimim olan əməkdar artist Nuriyə Hüseynovanı bir ürəkdən alqışlayın. Ay balay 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 balay.
kəsəm qoyundan sənə qurban canım getmə qamandır ay balay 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 sənə qurban canım getmə Göyçə gülü çalma sən Qan ağlaram məni qana salma sən Aman vətən heç nigaran qalma sən Üz çevirib düz göyçəyə gələcəm Köksüm altda köz göyçəyə gələcəm Göyçə gülü havası ifa edir gənc ifaçımız İlahə Gədəbəyli
əsba yağışla, əsba yağışla, əsba yağışla, ya dərin keçməmiş qoynunda sınaqlarından, İgidlər məskəni oylaqlarından, öpmemiş doyunca bulaqlarından, qəlbimdə fərəhlər sustu bağışla. Gənc və istedadlı şairəmiz Aynur Qafarlı buyursun. Salam, Allah salamıdır. Alanlara salam olsun. Peyğəmbərin kəlamıdır. Duyanlara salam olsun. Sarayım, dəyərli qonaqları. Sizlərin qarşısında çıxış etmək hər birimiz üçün şərəfdir. Mən istərdim, icazənizlə, bir yar bostanına daş atım. Bir yemiş istədik yar bostanından. Nə parası gəldi, nə dilim dilim. Biraz əyri baxdım, acı danışdım. Nə gözüm zay oldu, nə dilim dilim. Yar yarına peşkeş könlü nə deydi? Etmədi, bilmədim könlü nə deydi. Bir eyham eylədim, könlünə deydi. Doğrana bu dilim, nə dilim dilim. Dodaq pistola, dilin nabola. Baxam nə nabata, baxam nə bala. Dilimin ucundan çəkim nə bəla. Nə üzüm utansın, nə dilim dilim. Nə üzüm utansın, nə dilim dilim. Cismi ruhu səfərbəri eləmişəm, yarın könlünü almağa. Ruhum, çıx bədənlə, yetiş canana. Sığın qucağına, sığın sinəsinə, qucağında yat. Titrək duyğuların dəryasına dal, qəlbinin ən dərin bucağında yat.
öpkür camalından, siyah gözündən. Nədirsə baş üstə çıxma sözündən, alış ateşindən, tutuş gözündən. Odadır, külədir, ocağında yat. Duydun ürəyinlə, gördün gözünlə, ay nur, bacarmadın özün özünlə. İndi kəlamınla, şirin sözünlə, yarın dilində gəz, dodağında yat. Yarın dilində gəz, dodağında yat. İcazənizlə istərdim bu meydana dəyişməyə, həmkarım olan, Natəvan bulağından su içmiş Qarabağ gözəli. Qəzəlləriylə könülləri fəth edən Fatimə Vəfanı dəvət edim. Gün şəfəqin mədənidir. Gün şəfəqin mədənidir. Ay nurun. Gün ki batar, axşam salar ay nurun. Qarşısında mat qalarsan ay nurun. Hünərim var, dəyişməyə gəl görün. Xəyalların göylərdən bir daha. Lovğalanma, ümid yoxdur sabaha. Ay nur, səni ant verirəm Allaha, cin atına gəl mindirmə sən məni. Bir bənd ilə mat qoyaram mən səni. Canım ay nur, bugün səni görməyə ünvanını sonra-sonra gəlmişəm. Əhdə ilqarına düz olmayanın neçəsini salıb tora gəlmişəm. Mən eşqə talibəm, sən nə mərama? Yetdi can olasan, yetməz parama. Daldalarda gilə yetmə qarama. Hünərim var, dur qabağa, gəlmişəm. Bağbansız olarsa eşqin bağları, duman alar, çiskin alar dağları. Sel kör edər durna göz bulaqları, yalvarmağa səbəbkara gəlmişəm. Min aşiqi kəməndinə salmışsan, cümləsinə mən sadağa gəlmişəm. Cadı dilin cövr etməsin kimsiyə, qoymaq üçün mən qadağa gəlmişəm. Deyirlər ki, xəstə könlün sızıldar, ruhunu oxşamaz nə kaman, nə tar. Qurbanı olduğum ay sevgili yar, bil, dərdinə olub çara gəlmişəm. Bir almadır sevgi ilə səadət, onu dərən bir almadır sevgi ilə sədaqət, onu dərən tapacaqdır səadət. Eşq Aynura Allahından əmanət, bülbül kimi şah budağa gəlmişəm. Bülbül kimi şah budağa gəlmişəm. Vəfa deyər sevgidən don biçməyə, bir yol tapıb ürəyinə köçməyə, eşqin badəsini xəlvət içməyə. Gedin deyin siz o yarə, gəlmişəm. Çox sağ olun qızlar. Mən istərdim Pərvanə xanım, belə bir gözəli sonuncu bir qəzəllə mən vəsf eləyim. Vəsf elə məni şair. Sən də gözəlsən incimə, gül də gözəldir ey sənəm. Amma sənin gözəlliyin güldən əzəldir, ey sənəm. Seyri çəmən edən zaman, baxma o yan bu yana çox. Hər cayilər qaş üstünə gözlə düzəldir, ey sənəm. Ax necə düşdüm eylimə, düzdürüm incilər sapa. Ax necə düşdüm eylimə, düzdürüm incilər sapa. Al yanağım pıçır pıçır, tərdir, yələrdir, ey sənəm. Düşdü könül məhəbbətə, meylini sal ibadətə. Saf əməl ilə düzməram, eşqə təməldir, ey sənə. Saldı fərağın aynurum, qəlbini sönməz odlara. Əsli kərəm fəsanəsi, adı məsəldir, ey sənə. Eh, ay aynur, bir zamanlar sənin hicrinlə ürək dağlamışam. Gecədən sübhə kimi nalə çəkib ağlamışam.
bir ömür ahı fəğan eyləmişəm bülbül tək. Sən demə, boş yerə eşq içirə coşub çağlamışam. Bu məhəbbət doğulandan o qədər ülvi idi, bəsləyib körpə uşaq tək, onu qundaqlamışam. Ayrılıb yollarımız, əyri yolun yolçususan, düz yolun yolçusuyam, düz yolu mən haqlamışam. Mən sənin getməyinə zərrə peşiman deyiləm, çün sənin dəftərini bir dəfəlik bağlamışam. Ey vəfa, eyləmişəm mən dəxi rüxsar-ı nihan, cəmal-ı hüsnümü zülfüm ilə yaş baxlamışam. Çox sağ olun qızlar, çox sağ olun. Qazaqlı solmazsan yetişdin ada, ulu ozanları salırsan yada, özün bir dünyasan qoca dünyada, şöhrətin yayılıb ellərə aşıq. Əməkdar mədəniyyət işçisi Solmaz xanım Çosayeva buyursun. Orta sarı tel. Hamınızı salamlayıram, xoş gəlmişsiniz. Çox konsertlər oxumuşam bu saraydan, amma bugünkü konsert mənim üçün elə bir imtahandır. Çünki hamınız saz sevərlər, ozan sənətini gözəl bilənlərsiz. Allah sizlərdən razı olsun ki, bugün bizləri tək buraxmadı. Sağ olun, var olun. Şam sinədə
Çok sağ ol Sormaz Hanım. Mən istəyirəm yenidən Güllü xanımı meydana dəvət edəm. Bir gənc aşığımız var, gənc qızımız Türkay ayına. Çox həvəslənir ki, Güllü xanımı o müşayiət eləsin. Buyur Türkay qızım. Yenə yönüm sənə doğru, qoynuna da yolum dağlar. Arzuların çəmən çiçək, hey qonağın olum dağlar. Min bir diləş diləmişəm, qol qoynuma dolamışam. Sevincimə bələmişəm, sevincim, sevgilim dağlar. Səndən ayrı özəllənlə, ilmə ilmə çözəllənlə, sənə dönə dönə dönləm, əlindədir əlin dağlar. Vüqarından vüqarlandım, elə yandım qubarlandım, küllü deyə əhdim andım, sənə qurban olum dağlar. Sənə qurban olum, dağlar. Çox sağ olun, Güllü xanım. Göyçə səndə, gün doğsun göyçə səndə, göyçəni görməsən də, yaşayır göyçə səndə. Gənc aşığımız göyçə ömürlü bugün sizə baş sarı telifa edəcək. Ana yurdun, öz dadı var, ay öz
yozdadı, vara yozdadı, vara yozdadı, var. Ay qonaq pərvər, belə ay evladı var. Uzanıqlı, uzanıqlı, əlim göy, çəy ay əlim göy, çəy ay əlim göy, çəy ay əlim göy, çəy. Ay Zəki qurban, belə ay ocağına, dörd küncü ay bucağı, ay ay bucağı, ay ay bucağına. Ay balan kimin belən ay qucağına tələsirəm, tələsirəm gələm göy, çəyə gələm göy, çəyə gələm göy, çəyə gələm göy, çəyə. Ay ata baba, belə ay məskənim sən. Ay ata manam, belə ay sarı tel. Qoymayam, qoymayam, qoymayan amay sarı tel, ay sarı tel, ay sarı tel. Gəl qadana alım ey. Cah yanar, cah sönər söz qovğasında. Oddadır, sudadır saadet quta. Qəm ilə qohumdur yaranışından. Dərd ilə qudadır saadet quta. Dindirsən ağlayıb göz yaşı tökər. Dindirmə, xatadır saadet quta. Hamınızı xoş gördük. Bu gözəl sazlı sözdü qızlarınızın aşıqpərinin görüş gecəsində. Axşamlarınız gözəl qovuşsun, səhərləriniz xeyirlə açılsın. Könlünüz saz olsun, ömrünüz yaz olsun. Biraz seyrəhləşən, biraz kövrəhləşən elim obam. Vətəniniz abad olsun, bayrağınız uca olsun, torpağınız şen olsun. Bir dünya şeiri oxuyacağım, xahiş edirəm, heç kim inciməsin. İsitmir canımı qazın istisi, qoy dolsun gözümə ocaq tüstüsü. Yadım plovundan yarma istisi olar mənim üçün balı dünyanın. Körpələr malışdan analın olur, göllər boz sərçədən sonalın olur, dırnaqlar boyadan xınalın olur. Bax, beləcə çıxıb şoru dünyanın. Aranı bilinmir, dağı bilinmir, hamı bağban olub bağı bilinmir. Yol kəsən tanınmır, yağı bilinmir, yaman artıq qeyli qalı dünyanın. Gün orta asılmır nənəmin sacı, yığılmır başına yolçunun acı. Boşalmır xurcunu dolmur fərmacı, göylərə mi çıxıb varı dünyanın.
Cəngilər başlayır cəngi havasız, şəhərlər hasarsız, igid qalasız. Doğulur atasız, olur anasız, yetimlə doluqdur yolu dünyanın. Arvadı bilinmir, əri bilinmir, böyüyün kiçiyin yeri bilinmir, milləti bilinmir, dini bilinmir, dəhşətdən dil açır malı dünyanın. Haray həkim, min dərdim var sağalmaz. Hər dərdimin vallah başı vətəndir. Dəli könlüm kür araza dönüftü. Qan ağlayır gözüm yaşı vətəndir. İtirmişəm Təbriz kimi tacımı. Çəkəmirəm borçalı tək acımı. Qubatlıyı kəlbəcəri laçını. Torpağımın hər qarışı vətəndir. Ayrılmışam göyçək göyçə gölümdən, xəbərim yox Xocalı tək elimdən. Ayrılmazdım ayırdılar zülümlə, vətəndə öl qəbir daşı vətəndir. Bəs yetər parçaladıq milləti, parçalandıq azmı çəkdik zilləti. Qanımızdır Qarabağın qiyməti, bunu bilməz naşı vətən, vətəndir. Qoydu haray cəhbədəki oğullar, ayıq olun, ağla sığmaz ağıllar. Buta deyər hikmətləşən nağıllar, mərd gidin hər savaşı vətəndir. Hər dərdimin vallah başı vətəndir, vətəndir, vətəndir. Sağ olun, ruhani çal, ruhani çal, qurban olum əlinə. Ruhani çal, gül mən olum telinə. Ruhani çal, ruh ver Oğuz elinə. Köçənlərim yurt məkana qayıtsın. Ruhani çal, ruhum cana qayıtsın. Xəyala qərib qızı. Thank you.
Sazı min illərdən xəbər gətirən, Xan Kərəmi Ərzuruma yetirən, hər tellər üstündə min gül bitirən laylamızın Zülfiyəsi buyursun. Əməkdar mədəniyyət işçisi Zülfiyə İbadova buyursun. Murazım niyetim budur ay eller. Dünyanın ürəyi qana dönməsin. Zəmidə sümbüllər, bağçada güllər, bəşərin çörəyi qana dönməsin. Qana bulanmasın yerin murazı. Hər əsrin, hər ilin nur səpən yazı. Şairin şeiri, aşığın sazı, arzusu, diləyi qana dönməsin. Qana bulanmasın insan sərvəti, həyatın varlığı, sözün qüdrəti, min-min cavanların saf məhəbbəti, toyluğu, gərdəyi qana dönməsin. Azaflı, min olsun ədalət əli, dağılsın, talansın fitnə əməli, heç kimin vətəni, heç kimin eli, ömrü gələcəyi qana dönməsin. Thank you.
Vaxtın keçer demedim mi? Vaxtın keçer demedim mi? Demedim mi? Demedim mi? Gözlerin yağı cevladı. Gözlerin yağı cevladı. Kanımı içer demedim mi? Leyli leyli. Gözlü Nazlı Ceyran, vaxtın keçer demedim mi? Gözlerin yağı celladı, kanım içer demedim mi? Bax bu kaşa, bax bu göze, ciğer kebab oldu köze. Yaxasız köynəklər bizə pələh biçər demedim mi? Gəz mərdi ilə İşin yoxdur namərdi ilə Hələh bizi bu dərdinə Qoyub qaçar demədim mi? Hələh bizi bu dərdinə Qoyub qaçar demədim mi? Bala ceyranla gəzirsən Dağı dolana dolana Nə çəkirsən ürəyinə Dağı dolana dolana Bala ceyranla gəzirsən Dağı dolana dolana Nə çəkirsən ürəyinə Dağı dolana dolana Dağı dolana dolana Baxşamda məni yara Ay insahsız bir gəl yola Gir baxşamda məni yara Mən övşəni dərib qoxla Dağı dolana dolana Tamamanı dərib qoxla Dağı dolana dolana Dağı dolana
aşık pənah sevir seni, inan sevmez özgəsini. Aşık pənah sevir seni, inan sevmez özgəsini. İçi beşkin badəsini, saqı dolana dolana. İçi beşkin badəsini, saqı dolana dolana. Saqı dolana dolana. Ceyranla gezdirsen, dağı dolana dolana. Ne çekirsen reyime, dağı dolana dolana. Dağı dolana dolana. Dağı dolana dolana. Dağı dolana dolana. Əziz qonaqlar, bildirmək istəyirəm ki sizə, sizə bildirmək istəyirəm ki Aşıq Pəri Məclisi təkcə sazdan sözdən ibarət deyil. Milliliyimizə söykənən hər nə varsa hamısı, yəni bizim qapımız həmin xanımların, istedadlı xanımların üzünə açıqdır. Bax elə bugün bizim bu səhnəmizi belə milli ruhda bəziyən qızlarımız da elə Aşıq Pəri Məclisinin üzvləridir. Bizim Aşıq Pəri qızlarını bugün belə gözəl göyçək libaslarda geyindirən milli geyimlərin mahir ustası Bənövşə Şirvanlı bugün bizimlə sıralarımızda oturub. Ona biz dərin təşəkkürümüzü bildiririk. Xalçası rəssam Şəhla İmaməli bugün bizim sıralarımızdadır. Biz ona təşəkkür edirik. Və mən elə bugün zalda oturan analarımızın qarşısında baş əyirəm, əllərindən öpürəm və istəyirəm bir ana şeiri səsləndirəm buradan. Bir zamanlar anama yazmışdım bu şeiri. Ana, kənddən sən yanıma gələndə dipçəkdə bənövşə ək gətir mənə. Turşu hazırlardın sən həmərsindən, var isə biraz da çək gətir mənə. Nehrə çalxadığın o günlər hanı, töhməsən dərəyə daha ayranı. Çalış qoy çox olsun qurudun sanı, qatığı torbaya tök gətir mənə. Əgər girsən çay zəminin bağına, dər həsrətəm almaların ağına. Təzə şoru qatıb nehrə yağına, təndir lavaşına bük, gətir mənə. Novruz gəlir, qovut gətir yeməyə, güllü donal bayram günü geyməyə. Yığ hamısın bir naxışlı heybiyə, üstünə qotazı tik gətir mənə. Pərvanə həsrətdir bilirsən axı, lilpardan qoy olsun güllərin çoxu. Çəmən çiçəyindən bir çələnç toxu. Ya da ki təzədən sök gətir mənə, ya da ki təzədən sök gətir mənə. Mən elə bu məqamda Fatimə Vəfanı da meydana dəvət edirəm. Pərvanə xanım oruc tuta tuta o qədər bizim əziyyətimizi, bu konsertin əziyyətini çəkdi ki, o istidə. Mən təşəkkür əlaməti olaraq istəyirəm Pərvanə xanımın şeirini deyim. Nə deyirsiniz Pərvanə? Dediyin hər kəlməni doğru sanıb inandım. Adın ilə başladı ilk diləyim, ilk andım. İçirdiyin zəhəri sanki beçə bal sandım. Bənzətdim hər sözünü şəkərəmə, qəndəmə. Nə görmüşəm səndə mən? Bəzən darda çətində sən mənə həmdəm oldun. Ömrümün yollarında gah sevinç, gah qəm oldun. Bu çarəsiz sevdaya məni salan sən oldun. Elə o vaxtdan düşdüm attığın kəməndə mən. Nə görmüşəm səndə mən? Axtarma pərvanəni ötüb keçən illərdə. Zaman izin göstərir ağartdığı tellərdə. İndi azıb qalmışam
bu dolambac yollarda ışığı görünmeyen dumanda mən, kəndə mən. Heç özüm də bilmirəm, nə görmüşəm səndə mən, nə görmüşəm səndə mən. Çox sağ ol, Rəfə, çox sağ ol, həqiqətən səhviz oldum. Xəbərdaram hər gedəndən gələndən, ürəyin aynası göz aşığıyam. Minoda düşmüşəm aşıq olandan, mən alov aşığı, köz aşığıyam. Başda Ələsgəri gərək tanıyam, cəmi ustadları bir-bir sanıyam. Ulduzam, onların vəfakanıyam, mən də vətənimin qız aşığıyam. Mən də vətənimin qız aşığıyam. Əməkdar mədəniyyət işçisi Ulduz Sönməz buyursun. Xəbərdaram hər gedəndən gələndən, ürəyin aynası göz aşığıyam. Min oda düşmüşəm aşıq olandan, mən alov aşığı, köz aşığıyam. Haraylaram obaları, elləri, səhər mehi darayanda telləri, cəm edərəm şirin deyən dilləri, anamın laylası, saz aşığıyam. Başda Ələsgəri gərək tanıyam, başda Ələsgəri gərək tanıyam, cəmi ustadları bir-bir sanıyam, ulduzam onların vəfakanıyam, mən də vətənimin qız aşığıyam. Günlərin həmin günü idi, Aşıq Ələsgər pəncərənin qabağında oturub çölə baxırdı. İndi görək o pəncərədən nə gördü, kimi gördü, nə dedi, necə dedi, mən deyim, siz də qulaq asın. Camalından içdim bana.
o zalim baxmadı qurbana keçdiyəy. Çox sağ olun, dostum. Könül dərdin alın, bir kərəmi çal. Açılsın düymələr yar köynəyində. Lələsi Ərzurum dağında qalan kərəm axtarıram qar köynəyində. Aşıq könül buyursun. Thank you.
Dağlar öyün, şərqi deyən sonan var. Avazında qayıtmağa inan var. Ən qiymətli hədiyələr, ənamlar, ağ əllərə qızıl lalə yaraşır. Saz gözələ, gözəl saza yaraşır. Kəlbəcər deyəndə dodaqları çat-çat olan gözəl kəlbəcərli buyursun. Aran gözəlləməsi. Saçını yolanlarım. Zirəklənmişəm, zirəklənmişəm, zirəklənmişəm.
değerli qonaqlar, çoxdan da həyəcanla gözlədiyimiz bu möhtəşəm sarayda, yəni min əziyyətlə, bilənlər bilir nə əziyyətlə bu konserti hazırlamışıq. Bu möhtəşəm sarayda baş tutan bu konserti bizə yaşatdıqları üçün Azərbaycan Respublikası Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayevə, Heydər Əliyev Sarayının direktoru Fərhad Babayev başda olmaqla sarayın bütün əməkdaşlarına qızlarımız adından dərin təşəkkürümü bildirirəm və deyirəm ki, yenə də vətən övladları ayrı düşməyək. Çətində görüşək, darda görüşək. Sizə qurban olum, ay elim obam, kaş həmişə belə yerdə görüşək. Fırladaq geriyə çərxi zamanı, gerçəyə çevirək biz də gümanı. Yox edək ürəkdən ahı amanı, gedək Qarabağa, orada görüşək. Pərvanə də bu həsrətdən yorulsun, bulanıq suları axıb durulsun. Belə məclis Cəbrayılda, Kəlbəcərdə, Göyçəmizdə, Ağdamda, Şuşada, nəhayət Zəngəzurda qurulsun. O gün olsun, Zəngəzurda, Qarabağda görüşək. Sağ olun, növbəti görüşlərə dək.